Salam kanalımızın izleyiciləri, hamınızı salamlayıram. İnşallah bizim kanalımıza abunə olun və kanalımızı dəstəkləyin ki, biz də sizi gözəl videolarla sevindirək. Biz bu günləri məsələlər mövzusunu davam etdirəcəyik. Yenə məqsədimiz, yenə deyirəm, ümumi bir informasiya verməkdir. Yəni, biz hansısa bir məsələnin necə və nədir olmağını sizə çatdırmaq istəmirik. Sadəcə və sadəcə müəyyən informasiya ilə sizin qarşınıza çıxırıq. Əvvəlcə onu demək istəyirəm ki, məzhəbi olmayan din yoxdur. İkincisi onu demək istəyirəm ki, çox dinlərdə məzhəblərin sayı hətta İslam dinindən çoxdur. Məsələn, xristiyanlarda məzhəblərin sayı İslam dinindən sayıca çoxdur. Xırda-xırda məzhəblər olaraq xristiyanlar xeyli bölünmüşlər. Keçək İslam dininə. Əvvəl onu demək istəyirəm ki, məzhəb sözünün mənası ərəb dilindən zəhəbə, gedilən yol mənasını verir. Yəni, bir din daxilində müəyyən bir əqidə, davranış və yaşam tərzi ətrafında birləşən insanların birliyinə məzhəb deyilir. Tarixdə alimlər məzhəblərin yaranma tarixindən danışarkən bir çox rəqəmlər irəli sürüblər. Məsələn, bəzi alimlər məzhəblərin yaranmasını 632-ci ilə, yəni Peyğəmbərimizin rəhmətə getməsindən sonraki dövrə aid edirlər və ilk məzhəb olaraq şiəliyi irəli sürürlər. Lakin ümumiyyətlə dünyada məzhəbləri araşdıran həm xristiyan, həm müsəlman alimlərin ümumi rəyinə görə İslamdan ilk ayrılan məzhəb xaricilər məzhəbidir. Buna xəbariz də deyirlər. Bunu indiki xəbarizlə qarşı salmayaq yəni. Və xaricilər məzhəbinin ilk dəfə yaranması 658-ci ildə Süffeyn döyüşündən sonraya düşür. İslamda məzhəblər əsas etibarilə 3 qrupa bölünürlər. Bunlar deməli qruplaşırlar siyasi məzhəblərdə, etiqadi məzhəblərdə və eyni zamanda fikri, hüquqi məzhəblərdə. Bəzi məzhəblər itib gediblər, bəzi məzhəblər qalıblar və müasir dövrdə yenə bu formada 3 məzhəb, 3 tipli məzhəblər öz mövcudiyyətlərini davam etdirməyə çalışırlar. Siyasi məzhəblər əsas etibarilə 3 siyə bölünür. Bunlar əhl-i sünnət və cəmaət, şiəlik və eyni zamanda xaricilik məzhəbidir. Lakin müasir dövrdə xaricilərdən yalnız və yalnız ibadilər qalmışdır. Onlar da çox xırda bir icma şəklində Misirdə yaşayırlar və çox orta bir yolu tuturlar başqa məzhəblərə qarşı. Amma vaxtı ilə bu məzhəb öz oponentlərinə qarşı kəskin radikal mövqe ilə fərqlənirdi. Bu siyasi məzhəblərə ayrı mövzular nələrdir? Siyasi məzhəblərə ayrılan mövzuların birincisi imamət məsələsidir. İmamət necə olmalıdır? İmamət təyin olunur, seçilirmi? Eyni zamanda imamın sifətləri nələrdir? İmam hansı xarakterdə olmalıdır? Bütün bu məsələlərin hamısı siyasi məzhəblərin bir növ mübahisə mövzularıdır. Eyni zamanda ədalətli dövlət necə olur? Dövlətin başında bir xristiyan olarsa ona itaat etmək olarmı? Və yaxud dövlətin başında bir başqa bir dindən olan adam olarsa ona itaat etmək mümkündürmü? Ədalət anlayışını rahat eləyir. Bütün bu məsələlər siyasi məzhəblərin bir növ mübahisə mövzularıdır. İkinci məzhəb etiqadi məzhəblərdir. Etiqadi məzhəblər adətən fəlsəfi, fikri və düşüncə mövqeyindən çıxış eləyən məzhəblərdir. Müasir dövrdə bu məzhəblərdən yalnız biz dördünü tanıyırıq. Bunlara mötəzililər, əşərilər, maturidilər və qədərlilər daxildir. Amma bundan qabaq, yəni bizim müasir dövrümüzdən orta əsrlərdə haradasa 16-17-yə qədər etiqadi məzhəbin adı çəkilir ki, bu məzhəblər müxtəlif fikirləri və düşüncələri irəli sürülən məzhəblər idi. Misal olaraq, etiqadi məzhəblərin əsas mübahisə mövzuları nələrdən ibarətdir? Qəza və qədər məsələsi, insanın fikri, düşüncəsi azaddırmı, onun seçimi azaddırmı, yoxsa hər bir şeyi Allah mı müəyyən eləyir? İkinci məsələ ondan ibarətdir ki, Quranda bəzi xristiyanlar tərəfindən verilən mövzular var. Məsələn, İsa Allahın oğludurmu, ruhudurmu, bu necə olur? Ruh və İnsan məsələsi, eyni zamanda Allahın sifətləri məsələsi, Allahın adları məsələsi, bu adlar onun zatının eynidirmi, eyni deyilmi, Quran-ı Kərimin yaradılması, yaradılış olmaması məsələsi, Allahın elminin təzahürləri, Allahın elminin kökləri, Allahın elmi onun düşüncəsində bir dəyişiklik yaradırmı, yaratmırmı, bütün bu məsələlər ümumi olaraq etiqadi məzhəblərin əsas mübahisə mövzularını əhatə eləyir. İslamda ilk etiqadi məzhəb qədərlik qəbul edilir. Və qədəri məzhəbinin əsas doktrinası nədən ibarətdir? Onlar belə hesab edirdilər ki, insanın seçimi absolut azadlıqdır.
Allah Taala insanları yaratmışdır və ondan sonra cəmiyyəti və təbiəti öz başına buraxmışdır və insanlar öz seçimlərinə tam azaddırlar. Çünki onlar öz seçimlərində bir cavabdehlik daşımalıdırlar. Eyni zamanda qədərlər belə bir düşüncəni irəli sürürlər ki, Allah Taala xeyri yaratmışdırsa da şeytan da şəri yaratmışdır. Bu düşüncə uzun müddət İslamda ayrı-ayrı fikirlərin, düşüncələrin ortaya çıxmasına, mübahisələrin ortaya çıxmasına səbəb oldu. Bir çox ziddiyyətlərin ortaya çıxmasına səbəb oldu. Və nəticədə onun qədərliyinin arxasında başqa məzhəblər də yayılmağa başladılar. Üçüncü məzhəblər fiqhi məzhəblərdir. Fiqhi məzhəblər hüquqi, yəni şəriətin müəyyən normalarının, normativlərinin qəbul edilməsi, onların həyata keçirilməsi, bir müsəlmanın görməli olduğu işlər, dövlətə itayət, itayətin müxtəlif prinsipləri, müəyyən cinayətlər, müşəri cinayətlər və onlara qarşı verilən cəzalar, eyni zamanda vərəsəlik məsələləri, mülkü məsələlər, torpaq məsələləri, müəyyən cinayətlər və kriminal məsələləri həll edən bir məsələlərdir. Fiqhi məzhəblər vaxtilə İslamda hardasa 14-15-dən yuxarı idi, özünün belə desə, fitva formalarına görə. Amma müasir dövrdə fiqhi məzhəblərdən yalnız 4-ü qalmışdır. Bunlardan Cəfərilik məzhəbidir, Malikilikdir, Hənbəlilikdir, Hənəfilikdir və Şafii məzhəbi üstünlük, daha doğrusu 5-i üstünlük təşkil edir. Lakin bundan əvvəl fiqhi məzhəblərə sevrilər, leysilər, zahirilər, eyni zamanda xəvarilər və s. belə məzhəblər daxil idi və bu məzhəblər özlərinin fitva üsullarına, xüsusiyyətlərinə görə bir-birlərindən fərqlənirdilər. İslamda ilk fiqhi məzhəb olaraq, yəni qəbul edilən məzhəb əslində sevrilik hesab edilir. Lakin bundan sonra başqa-başqa məzhəblər də, fiqhi məzhəblər də öz mövqelərini götürməyə başladılar. Məzhəblərin yaranmasının səbəbləri nədir? Ümumiyyətlə, məzhəblər nədən yaranır? İslamda məzhəblər yaranmaya bilərdimi? Bu məsələ böyük bir məsələdir. Ümumiyyətlə, bir məsələni deyim ki, Peyğəmbərimiz sağ olanda onun davranışı, onun düşüncəsi, onun canlı olaraq hər bir şeyi nümayiş etdirməsi ərəblərdə o qədər də böyük bir sualların ortaya çıxmasına gətirib çıxartmırdı. Eyni zamanda ərəb cəmiyyəti o qədər də dərin bir savadlı cəmiyyətdə deyildi və ona görə də ərəblərin dünya görüşünə qoyulan bu məsələlər uyğun gəlirdi. Lakin İslam dini yayıldıqca və müxtəlif ölkələrə genişləndikcə, ərəblər və müsəlmanlar çox müxtəlif sivilizasiyalarla qarşılaşdılar. Və həmin sivilizasiyalarında qoyulan məsələlərə qarşı, yəni Quran-ı Kərimdə və İslamın ehkamlarında qoyulan məsələlərə qarşı sualları var idi. Və hər sualan cavab verilməsi isə müəyyən diskussiyalara və mübahisələrə səbəb olurdu. İlk məzhəblər də məhz bu sualların ətrafında başa gəldi. Məsələn, məzhəblərin ilk qoyduğu münasibət imamət məsələsi idi, lakin ikinci məsələ isə xaricilər tərəfindən qoyulan böyük günahlar məsələsi idi. Böyük günah olan bir müsəlman cənnətə mi gedir, cəhənnəmə mi gedir? Böyük günahların rükünü nədir? Böyük günah işləyən adam İslamdan çıxırmı və s. Bütün bu məsələləri ilk dəfə qoyan xariciləri idi. Xaricilər deyirdilər ki, böyük günah işləmiş müsəlman artıq kafir olur. Onun sürəkli tövbə etməsi lazımdır. Lakin müasir dövrdə olan İslam məzhəbləri demək olar ki, bu məsələdə xaricilərdən tam fərqli bir mövqe tuturlar. Yəni, böyük günahların cəzası var, lakin o İslamı, bir müsəlmanı İslamdan çıxartmaz deyə bir düşüncəni ortaya qoyurlar. Burada da müəyyən fikir ayrıntıları var, lakin var. İslamın yayılmasının məzhəblərin yayılmasının ikinci səbəbi siyasi məsələ idi. Peyğəmbərimizin ölümündən sonra əsab iki hissəyə bölündü və bunlardan bir hissəsinin düşüncəsinə görə xəlifə seçim də olmalı idi. Lakin bir hissəsinin düşüncəsinə görə isə Peyğəmbərimiz direkt olaraq Həzrəti Əlini təyin etmişdi, birbaşa Həzrəti Əlini təyin etmişdi və xilafət onun vasitəsilə ondan sonra onun varislərinə keçməli idi. Yəni imamət ilsən keçməli idi. Seçim məsələsində də məzhəblər bölündülər. Yəni, Əhl-i Sünnət məzhəbinə görə xəlifə seçimi üstünlük Qureyşə verilsə də xalq tərəfindən seçilməli idi. Xaricilərin məzhəbinə görə isə seçim necə olursa olsun bircə Qureyş seçilməməli idi. Eyni zamanda xaricilər bir qəribə bir doktrinanda ortaya qoydular ki, hətta bir nəfər belə səs verməsə seçim gerçəkləşmir. Bu da xaricilər arasında ayrı-ayrı müxtəlif radikal məzhəblərin ortaya çıxmasına səbəb oldu. İkinci məsələ sosial məsələləri. Ərəb xilafəti genişləndikcə,
Əməvilər sülaləsi, Abbasilər sülaləsi hakimiyyətə gəldikcə, ölkədə sosial differensiallaşma, sinifləşmə, varlı və yoxsul təbəqələri, müxtəlif məmurlar, müxtəlif siniflər meydana gəldikcə, aydındır ki, narazı təbəqələr də yaranırdı və bu narazı təbəqələr də öz fikirlərini məhsəblər formasında ifadə edirdilər. Misal üçün, şiəlikdə yaranan qərmətilər məhsəbi məhz belə bir sosial narazılığın özünə məxsus bir forması idi. Qərmətlər həmin bu narazılığı bərtərəf eləmək üçün, neytrallaşdırmaq üçün öz ərazilərində, yəni Bəhreyn və Maskat ərazilərində özlərinə məxsus bir bərabərlik dövləti də qurmuşdular. Nemətlər bərabər bölünürdü, faizsiz kredit vardı və s. belə məsələlər vardı. Bütün bu məsələləri, yəni qərmətlər özlərində təşkil eləmişdilər. Eyni bu fason bir dövləti 12 imam şiələrindən olan Büveyhlər də həyata keçirməyə çalışmışdılar. Gedirik üçüncü məsələyə. Üçüncü məsələ sivilizasiyadan olan, müxtəlif sivilizasiyadan olan insanların İslam dininə girməsi idi və girən öz şuurunu da buna daşıyırdı. Türklər bir cür düşüncə ilə İslam dininə girirdilər, İranlılar bir cür düşüncə ilə, məsələn, Bizanslılar bir cür düşüncə ilə, Xristiyanlar bir cür düşüncə ilə və belə bir formada hər bir gələn adamlar müəyyən diskussiyalı sualları ortaya gətirirdilər. Məsələn, İsa'nın xarakteri, niyə İsa'ya ruhullah deyilməsi, Allahın simasının, onun zatının əksi və ya əksi olmaması, bütün bu sualların əksəriyyəti məhz xristiyanlıq, zərdüştülük və buddizmdən ortaya çıxan suallar idi ki, müsəlmanlar bu suallara cavab vermək məcburiyyətində qalırdılar və bu da fikir ayrılıqlarına səbəb olurdu. Məsələlərin meydana gəlməsinin dördüncü səbəbi coğrafi formalardır. Ən çox da fikri məsələlərdə bu özünü göstərir. Kənd əhalisinin bir-birləri ilə münasibəti və şəhər əhalisinin bir-birlə münasibətləri arasında çox fərqli xüsusiyyətlər var. Ona görə fiqh alimləri mövcud vəziyyəti, mövcud coğrafi şəraiti, düşüncəni nəzərə alaraq fitvalar çıxardırdılar. Bu da ayrı-ayrı məhsəb formalarının, məktəblərinin meydana gəlməsinə səbəb olurdu. Məsələnin yaranmasının 5-ci məqsədi Quran-ı Kərimdə olan ümumi bir düşüncənin ortada olması idi. Və müəyyən fərdi məsələlərin araşdırılması İslam alimləri arasında müəyyən fikir ayrılıqlarına səbəb olurdu və aydındır ki, bu da özünə görə bir məktəblərin, düşüncə məktəblərinin meydana gəlməsinə gətirirdi. Bu məsələlərin yaranmasının ilk 5 səbəblərindən biridir. Müasir dövrün özündə belə İslamda müəyyən məsələlər var, amma müasir dövrün məsələləri bir balaca da siyasi məsələləri ortaya qoyaraq yaranmışlar, dövlətlərin və yaxud məsələlərin siyasətinə uyğun olaraq. Məsələn, belə bir siyasi düşüncənin üstündə qurulan məsələlərdən biri vahabilik məsələdir ki, bilirsiniz ki, bu dəqiqə dünyada baş verən bir çox radikal hadisələrin elə başında bunlar dururlar. Yəni, deməkdən məqsədim ondan ibarətdir ki, yəni İslamda məsələlərin yaranma prosesi yarana-yarana da gedir. Müəyyən siyasi və fikri məsələlərdən asılı olaraq bu məsələlər formalaşa-formalaşa gedirlər. Çox sağ olun, yəni bizim danışacağımız informasiyamız bu qədər. Yenə kanalımıza abunə olun, bizi dəstəkləyin.